Tənqidlər olub heç ünvanınıza? O qədər mən inanmıram ama. Yox, olub, olub. O qədər olub. Birincisi, mən ilk başlayanda birinci Rafiq Hüseynovdan tənqid almışam, Roza xanımdan tənqid almışam. Yəni ki, bu eşitmişəm. O tənqidlər insanı böyüdən tənqidlərdir, yetişdirən, inkişaf edən tənqidlərdir. Siz nəzərdə tutursunuz ki, sadəcə olaraq, yox, əgər sosial şəbəkələrdəki beləsi tənqiddir, mən onlara reaksiya vermirəm. Olur ama. Var, bəli, olur, olur. Bəzən olur, amma baxırsan, görürsən ki, məsələn, obyektiv olmayan bir tənqiddir. Onu da fikirləşirsən ki, yəni bu insanın, bilirsiniz necədir? Hər bir fikir insanın, siz söylədiniz ki, söhbətdə, müsahibədə insanı açmaq olur. Və hər bir səslənən fikir əslində o insanın şəxsiyyətindən xəbər verən bir məqamdır da. Və bəzən sosial şəbəkələrdə də əgər baxırsınız, görürsünüz ki, o qədər kəskin və xoşa gəlməz, tənqid də yox da təhqir formasında yazılan bir fikirlər var. Onda fikirləşirsən ki, yəni bu insanın özünün düşüncə tərzidir da. Yəni buna obyektivdirsə başqa məsələ. Amma qeyri-obyektivdirsə fikirləşirsən ki, yəni bu insanın özünün bir ifadə formasıdır da. Bu da özünü belə görür. Ona görə də çox reaksiya vermirəm.